Hörmətli izləyicilərimiz Saray qəsəbəsində 4 çox torpağın içində normal bir həyət evinə, belə bir yaşıllığın içində olan bir həyət evinə qarşınızdayıq. Yəni bana maşallah suyu da gəlir, baxın. Su gəlir, əla. Əla, şəxsi tikilmiş evdir, özünə tikilmiş evdir inşallah. Bağla, bağçı ilə tanış oluruq. Buranın bağçanı setka çekib ayrıqlar. Olur da çatdım onları da hatırlar. Maşallah gəlir, gəl. Gəl, bir dənə əriyə ağacını keçir. Əriklərə baxın, maşallah. Əriklərə baxın, tələsin. Əriklər yetişənə qədər alın. Alın xeyirlisi ilə mürəbbəsini pişirin, özünü yiyin. Yam yaşıldır, baxa bilərik, həyət yam yaşıldır, gəl ziyar. Maşallah, o bir dənə gilas ağacı da burada var, baxa bilərik. Ziyar bax, bir dənə də gilas ağacı burada. Əriy ağacı heç söz geçməkdir. Burada bir dənə balaca, iki dənə vişnə ağacı burada var. 3, 6 nar ağacdan tək ziyar, 3, 6. Maşallah, burada bir xeyirli nar ağacı var, gəl ziyar. 4 sop torpağıdır, 20-nin 20 ölçülərdir, sənədi çıxarışdır qurçadır, yəni qurça təyinatlıdır. Yəni qeydiyyata düşmək olur burada, qeyd eləyirəm. Bu kimi amillər mühüm amillərdir. Nar ağaclarına baxa bilərsiniz, maşallah, iri nar ağaclarıdır, məhsul verən nar ağaclarıdır. Yəni həyətin arxasında belə bir bostan əkmək üçün də bir yerə pomidorlu, xiyarlı, biberli əkə bilərsə, qeyd eləyirəm, bu qiymətdə 4 sopun içində sarayda ev yoxdur. Qeyd eləyirəm, belə bir qiymətə ev yoxdur. Əmin eləyirəm sizi. Baxa bilərik də, indi belə bir setkası var, bilirik. Gəlcə yerlə haqqı olursa, baxa bilərik həyətə. Burada da belə bir yer ayrılıb, qızılcu əşmək üçün, baxa bilərsiniz. Burada qızılcu əşmək üçün yer ayrılıb. Və indi qara torpaqdan verirsiniz, qızılcu əşmək. Yeri ağlaydı, ağlay döşənib yerə. Bunlar da setkadır. Kabab çəkirsən bunlarda. Əti qızardırsan, qoyursan, cızbız edirsən. Mangal üstündə hədiyədir. İnşallah, Allah alana da satana da xeyir versin, inşallah keçir yerinə tanış olmağa. Yaxşı şəxsi tükülmüş evdir, mumşin evdir, girən kimi bilinirik. Biraz dağınıqdır, üzürlü hesab edeyim. Yəni, hal-hazırda burada köçüblər, yəni çarşıya çıxartdıqlarına görə başqa yeri köçüblər. Yəni, baxa bilərik. Maşallah. Bax, bu həyətin var, komportdur. Vişnə komportu, bir ağac göstərdim, orada vişnə komportu. Buna mətbəxidir, belə bir mətbəxi var. İstəyən olsa mətbəx mevli yığdıra bilər. Aboyuz adı qaydasındadır. Bir də taxtalara baxa bilərsiniz. Taxtalar keyfiyyətli taxtalardır. Qeyd edirəm, yəni hər şey qaydasındadır. Bu. Zəhmət olmasa bir az o tərəfə keç. Bu da zalıdır, kifayət qədər iridir, baxa bilərik. Yuxarı işləmələr zaten hər bir şey qaydasındadır. Yəni, baxın da, gözünüz qiymət verir. Şəxsi özünə tikilmiş evdir, yəni, onun üstündə altdan tuş, heç nə olmur da, yəni, qapılardır bu qaydasında. Bir dənə yataq qavra burada, baxa bilərik. Qoşa daşdan tikilib, qeyd edirəm, qoşa daşdan tikilib, fundament kəmər öz qaydasında. Bura bir dənə otaqdır, bura uşaq otağı gedir, amma böyle yataq otağı kimi də istifadə edəmək olar. Bir də bir şey xoşuma gəldi, hamam tualeti evin arxa tərəfində gizlədir, bu da mühüm bir şeydir, gəlin mən sizi göstərim. Bax, burada gördünüz, bura ayarlıyor, sanzura ayarlıqlarımız, ayarlıqlarını bura qoyurlar, kafe elementlar, hər bir şey, bir də xəstələ bilər. Burada da hamamdır, yəni baxa bilərik, hamamdır, hamam tualet ayrı-ayrıdır, yəni bu da mühüm bir şeydir. Yəni yer poldu, otaqlar poldu, bura da dik vurdu, qalın dik vurdu, indi ot qiymətlə. Burada da yataq dağıdır, yataq dağına baxa bilərik, kifayət bir yürütlərə malikdir. Setkası, dəmir roşadqıları, hər bir şey öz qaydasındadır, qeyd edirəm. Ümumiyyətlə, bir ev 4 sotun içindədir, 4 sotun içində, ətində ağacları, bostan əkməyə yeri, bu qiymətə saray qəsbəsində ev yoxdur. Xaric edəm, riyal alıcılar buyursun, zəng edəsin, təcili satılır.